Yaşat Fondu tərəfindən Türkiyə göndərilən və burada müalicə alan daha bir vətən müharibəsi qazisi evinə qayıdıb. Tovuz rayonunun Dondarquşçu kəndindən olan 44 günlük vətən müharibəsinin iştirakçısı 28 yaşlı xüsusi təyinatlı qüvvələrin gizli Məmmədov Şəmsi Lətifoğlu şəhərin girişində ictimaiyyət nümayəndələri, qazilər, dostları və qohumları tərəfindən qarşılanıb, daha sonra avtomobil karvanı ilə şəhidlər xiyabanına gələrək şəhidlərin məzarlarını ziyarət edib. Sonra kənddə yaşadığı evə gəlib. Qeyd edək ki, Qazi Şəmsi Məmmədov aprel döyüşlərində və vətən müharibəsinin ilk günündən döyüşlərdə iştirak edib. İlk dəfə 29 sentyabrda Kəlbəcər istiqamətində gedən döyüşlərdə yaralanıb. Buna baxmayaraq, qısa bir vaxtda sağlanaraq döyüşlərə davam edib. İkinci dəfə Gizir Şəmsi Məmmədov Şuşa istiqamətində gedən döyüşlərdə oktyabrın 24-də ağır yaralanıb. 44 günlük vətən müharibəsində dövlətin dəstəyi ilə 2 ilə yaxın Türkiyədə xəstəxanaların birində müalicə alan Şəmsi Məmmədov 7 dəfə əməliyyat olub. Bundan sonra isə Bakıda reabilitasiya mərkəzində müalicəsini davam etdirəcək. Qazimiz Kəlbəcərin, Xocavəndin, Cəbrayilin azad olmasına görə medalları vətən uğrunda şücaətə görə və vətən müharibəsi iştirakçı medalları ilə təltif olunub. Minnətdaram dövlətimizə, millətimizə, xalqımıza, Yaşat Fonduna iyanə edən hər kəsə, bizim müalicəmizi yüksək səviyyədə Türkiyədə apardıqlarına görə. Ürəyim rahatdır ki, birinci Qarabağ döyüşləri, ikinci Qarabağ döyüşlərində gedən döyüşlərdə şəhid olan, ağır yara olan qazilərimin hər birinin qisasını layiqincə almışıq.